Azərbaycan Mərkəzi Bankı növbəti dəfə uçot faiz dərəcəsini indirib. Bu barədə Azərbaycan Mərkəzi Bankından məlumat verilib. İdarə heyətinin qərarı ilə uçot dərəcəsi 7,5%-dən 7,25%-ə, faiz dəhlizinin yuxarı həddi 8,5%-dən 8,25%-ə indirilib. Faiz dəhlizinin aşağı həddini isə dəyişməyərək 6,25% saxlayıb. Qeyd edilib ki, bu qərar faktiki və proqnozlaşdırılan inflyasiyanın hədəflə müqayisəsi, inflyasiya gözləntilərinin stabilləşməsi, risk balansında baş verən dəyişikliklər nəzərə alınmaqla verilib.